calls it, Rafael Agaev, will now move forward. Mən Ağayev Rafael Mahiroğlu, mən Azərbaycanlıyam. Karatenin sevgim mənim 6-7 yaşlarımda həyatda, yəni yüksədə və Bruce Lee'nin filmlerine bakarmışam. Baxmayaraq ki, Bruce Lee Kung Fu ile məşğul olub. Bakı şəhərində məşqlərimə başladım. Sonradan yığma komandayla karateni sevdim. Karate mənim həm işim, həm həyatımdır. Demək olar ki, mən hər gün və bir neçə dəfə məşqlər edirəm. Əgər zalda məşq eləmirəmsə, mən adətən Bakıda Dağüstü Park sayılan bir yer var, orada məşqlərimi eləyirəm. Sözümün yaxşı mənasında Bakı şəhəri hündürdən izləyirsəm, ayağımın altında şəhər görsənir. Ona görə hər zaman orada olanda özümü çempionluğa doğru hiss edirəm. In 2018, when we introduced the league to the public, Rafael Agaev was one of the first guy who ever fought in the karate combat pit. He was there to fight Dionisio Gustavo. Dionisio Gustavo ilə biz birimizin dillərini başa düşməsəydi, amma biz az da olsa diyalog edirik və mənim ona böyük hörmətim var. Agaev could be the best karateka ever. That's a lot of pressure to carry to that pit. Biliriz ki, idman bir dostluqdur və tatami çıxımızda biz yəni hər şeyi unudub döyüşürük. The way he moves himself, it is the blend of artistry with athleticism, high athletic platform, and an incredible artistic expression. Agaev fought full contact with us in 2018. Then he started focusing on the Olympics. He won world championships and then went to the Olympics, and he came back with a beautiful silver medal. Bir mart ayında mənim 37 yaşım olacaq. Demək olar ki, əvvəlki karate növündə bütün medalları əldə eləmişəm. Mən düşünürəm ki, indi daha ağıllıyam. Nəyi necə eləməyimi, gücü harda istifadə eləməyimi bilirəm. Kim olursa qarşımda, kim olursa. Rəqib olaraq mən onu sayıram və yuxarıdan aşağı baxmıram. İdmandır, idmanda hər bir şey ola bilər. Mən karate kombata qayıtmağımın məqsədi o idi ki, əvvəlki karatedə zərbəni vurub çəkirdin, indi isə burada kontakt karate sayılır, yəni burada əsl mən istədiyim işdir. This is fighting. This is hand-to-hand combat. Put it all on the table. Express yourself freely, naked from the chest up against another man in front of millions of people to see this. Amma ehtiyatlı olmaq lazımdır, tam özümə inanıram. Mən ona gəzmək üçün gedmirəm, mən ona qalib olmaq üçün gedirəm. Can the Olympian Agaev deal with the pressure? All eyes are on him.